Yağsam soğuk gripi spasyorsa Tylenol. Soğuk algınlığı tedavisinde Tylenol Hot'u tercih ediyorum. Griple mübarizede ben Tylenol Hot'u seçerim. Bütün dünya griple mübarizede Tylenol Hot'tan güç alır. Tylenol Hot, dünyanın güvendiği ilaç. İndiyse portakal da değil. Pazarlıkla ilk haftada hoş gördük her birinizi. Pazarlığımız hazır, yemekleri ise pişirmek lazımdır. Yemeğin dadlı olması için ona ana eli değmelidir ki, sonda herkes üreyle desin ki, anamın yemeğinden yoktur. Bugün Xəzər ailesinin üzvləri burada yarışacak. Kimlerdi? Qoyanları dəvət edeyim. Bütün ənənə boxçalarını açan, heç bir sandıqda bir sir saxlamayan Leyla, öz redaktoruyla birlikdə. Hoş gördük. Aysel ve Leyla. Ay, hoş gördük. Hoş gördük. Yetkiliğiniz mübarek. Uğurlu düşerli olsun bu il. Amin inşallah. Bu il de şad haberler eşide inşallah. Toylar olsun çoxlu çoxlu bize olsun, gerek olacak. Redaktorumuzu, montajörümüzü, operatorlarımızı, hamısı subay. Onları koymuşam bir qırağıyı. Subayları yavaş yavaş evlendirmek lazımdır. Mən. Subayları. Evde bu boyda subay kalıp. Subayları. Subayları kalıp. ama mütləq evlenmek lazımdır bu illeri. Bence yani de başta. Yani bu illeri heç kəs subay kalmamalıdır. Enne boxçasının bütün kollektivi subaydı, onu da deyim. Bəli. Oo. Camağı da toy eləyirsiniz. Eliniz belə yağıldı, öz başınıza çekildi. Axtarışdayıq. Rəqib komandanı da dəvət etmək istəyirəm bura. Rəqib komandanın bu yaxında elə maraqlı hadisə baş verib onlardan. Mən onu birazdan danışacağım. Hələlik isə qoyun onlar özləri gəlsinlər. Hər gün şəxsən mənim özümün sevə-sevə dinlədiyim üçü birindənin ikisi birində olan Araz FM-in aparıcıları Aygün Elgün. Ay, hoş gördük. Salam əleykum. Hoş geldiniz. Aygün artık gülür. Nəyə gülürsən? Bu hadisə, görən biz bildiğimiz hadisədirsə onu bilirik. Elbəttə ki. Deməli bu yaxında maşında gəlirəm və doğrudan da özümü saxlaya bilmədim onu gülmədim. Yəni onu bir anlıq gözümün önünə gətirdim və maşını dayandırdım. Niyə görə? Deməli, təsəvvür edin ki, işıq forda dayanmışsınız və sizi sevən, sizinlə əməkdaşlıq eləyən bir insan gəlir maşını arxadan çırpır sənə sevindiyindən. Nə var, nə var onu görüb. Sən sürürdün maşını, Aygün sən maşını vurdun. Məni deyirlər. Elgünə. Hə, o maşını vurmuşam. Deyirəm də. Mən onu radioda eşitmişəm. Hə, ay Allah məcəllə. Biz elə bilirik bir xəbər, biz xəbərçiyik də. Hə, düzdür, əslində mən heç vaxt heç kimin avtomobilini vurmamışam da. Heç vaxt başıma belə bir şey gəlməyib bu 8-9 il müddətində. İlk dəfə idi, o da gəldi, mən bəxtinə düşdü. Normal dayandı, əslində dalqabaq gedirsən. Heç olmasa maşını düzəltdirə bildin, əsas odur. Düşmüşəm, hələ ki maşını düzəltmirəm. Düşmüşəm, yox, sakitcə gülürəm, deyirəm düzəltdirəcəm. Elə bir yad adamdır, düzəltdirəcəm. Dostlar, bilirəm, bir balaca həyəcanlısınız, amma həyəcan olmamalıdır. Yox, əsasən bizim başımıza başqa bir hadisə baş gəlmişdi, elə bildim onu deyəcəksiniz. Hansı? Yox, efirlik deyil. Qoy qalsın, onu birazdan danışarım. O zaman siz keçin, izləmə otağında, rahat əyləşin. Biz isə qızlarla keçirik mətbəxə. Aysel, orada sənin yerindir. Mən isə Leyla ilə hoppa, keçirəm mətbəxə. Oy. 5, 4, 3, 2, 1 və... Bu... Can, Mərcan. Mərcanım. Leylan, buddan neyə qoydun bizə? Ənənə. Demək ki, biz burada nə eləməliyik? Ənənə. Biz burada... Qəşəng qızardacaqsan onu. Gör, haradan hara çıxardı. Gəl, yaxın gəl. Mən də deyirəm, ənənə nədir? Keyfiyyət ənənəsi. Ənənə Leyla da burada keyfiyyəti silib ənənəyə saxlayıb ki, ənənə boxçasının toyuğu. Bəli. Nə bişirəcəksən, Leyla? Ay, sən nə bişirsin onunla? Qızartma olar. Ümumiyyətlə, sən toy budundan nə yemsən?
Qızartma yemişəm, soz yemişəm. Soyutmaz, sozu ləzzətli olmayacaq. Məncə qızartma daha ləzzətli olacaq. Aa, qızartma əlim var. Vaxtımız yaxşı olsa, hətta yanında kartoşkanı, kartofla. Kartof qızarması ilə budun qızarması ləzzətli. Servisdə edə bilərsən. Bütün ingredientlər yığılmalıdır. Bir-bir gətirirəm. Əvvəl bir düşünək ki, inşallah nəylə pişirək. Duz istiyor, təbii, yağ, kartof. Bunların hamısını gətirmək lazımdır. Vüqar Şəfiyev, bir dəqiqə var. Bir dəqiqəyə. Kartof, duz. Start! Vaxt getdi. Gəl, Leyla. Nə götürsün kartof? Bir-bir. Bəli. Yox, kartofu istəyirsən ondan götür. Fərqi yoxdur, əsas odur ki, tək-tək götür. Yəni, tək adlı götür. Kartof. Duruya. Yaddan çıxmasın. Servis eləsən inşallah sizdən. Əhməd deyə qədər gəlmişsən, həzə sonu mu gəldi? Mən ayaqqabımı özüm bu günlər rahat seçdim ki, keçən dəfə az qalmışdı burada yıxıldı. Duz istiyor. Duz istiyor. Tava sayılır. Yo yo yo, tava aid deyil. Duz istiyor tarda. Duz istiyor orada. Pomidor da oradan. Harda da duz istiyor. Sevsən ha? Pomidor. Bax, yerli göstər duz istiyordu. Başqa-başqa nə götürsün? Başqa-başqa. Tez, tomat. Tomat, pomidor. Pomidor qabaqda, pomidor qabaqda. Ve burada biberlərin altında. Balqabaq. Yox. Balqa, pomidor yoxdur. Soğan lazımdır. Soğan yox. Qəşə soğanımız var. 2, 1, stop. Bəsdir bəncə. Nə fiyatdan çıxsa sənin. Sənin qədər. Heç nə yoxdur ki. Kartof bəs eləyir. İki nəfərinin döşündü bəsləyir. Sən bu dəqiq yağdır. Əsr mənasında belə hər bir şeyə necə lazımdır israfı qoyursan bir kənarıya. Yəni onlar necə lazımdır qənaət edirsən. Yaman qənaətçil qız sana. Çox. İki nəfərli yemək hazırlayacağım. Dan aslında iki dənə kartof var. Bəlkə bu iki nəfərin yeməyi biri dağıldı. Biri yandı. Biz elə eləyərik yanmasın. Həm də ki az olan tez bişir. Mənə vaxtı bu dəqiqə keçən dəfə az vermişdin, 11 dəqiqə vermişdin. Mən vaxt verirəm ki, vaxtı Vüqar Şəfiyev verir. Vüqar Şəfiyev, xayiş edirəm. Vüqar Şəfiyev, nə qədər vaxt verirsəm, bana heç edirəm. Şəfiyev. Özüm ver, qardaş. Nə qədər vaxt verirsəm, heç bana mənə baxmıram. Yəni verilişdən sonra görüşürüm. Mən heç baxmıram. Bəli. Əlcəy var. Əlcəy var. Mənə də gəl bir 16 dəqiqə vaxt verir, haradasa. 15-16 dəqiqə. 1 dəqiqəyə pişəcək. Şəfiyev dostluğa biz. 17 dəqiqə. 17 dəqiqə. Bəh. Hə, şeylam. 17 dəqiqə. 17 dəqiqə. 17, vaxtdan yavaş-yavaş getdi. Start. Başladıq. Bəli. Tava. Tava orada. Ay, Leyla. Bu toyuqda ümumiyyətlə harda ən qəşən yemək yemişsən? O qədər toylar görmüşsən ki, maşallah, maşallah. Allahım, bu tavalar. Bundan balacası yoxdur. Ən balacı tavamız odur da, bizim ürəyimiz genişdir. Hə? Hə? Hansı yeməyi yemirsən? Nə? Ən belə ləzzətli, datlı toyuq yeməyi. Var yumaq lazımdır. Toyuq yeməyi. Rayonlarda qəşən pişirirlər. Nə pişirirlər? Daba nə yemirsən? Harada yemirsən? Sət çopası. Hə? Bunları yuram mən, yoxsa hazır yuluq bunlar. Yuq, anladım. Anladım. De burada. Ana biraz. Niyə belə deyirsən? İndi mətbəxtə az oluram deyək onları. Ay, başa dönüm. Paketi təzə açıb. Təzəd ya, yağı içindədir. Hələ peçatı üstündədir. Hələ peçatı üstündən cırılmayıb, kesilməyib. Bəhədir ki, içində yulub qoyulub. Bilmirəm də, bilmirəm. Pişirib qoyacaqlar. Ay, Leyla, bak, toyuqdan yeməklərdən bilmədi. Aygünün ifasında qəşən bir toyuğa aid bir mahnı var. Bilmirsən o mahnını? Hə, mənim toyuğum çiçilidir, qanadlarım ilmilidir, toyuq deyil. Mənim toyuğum aydı, dərisi dolu yaydı. Mənim toyuğum aydı, dərisi dolu yaydı. Dünən bu vaxtı saydı, dünən bu vaxtı saydı. Səni yanarsan toyuq. Qapaq, qapaq, qapaq. Qapaq, tez olun, qapaq. Qapaq, deyə bunu qoyduq. Qapaqla daha yaxşı pişər. Bunu qoyaq da, hə? Qapaqda yaxşı pişir, o deyir pişir. Qapaqda yaxşı pişmir, tavada yaxşı pişir. Ay, Leyla. Allah, heç belə o şey olmamış. Yadında qalan buraxılışlarından hansı var? Ayda. Hansı belə ürəyincə olur? Mən 5 il ərzində, mən üçün
5 il ərzində mənim üçün ən yaxşı toylardan biri Ahıska toyları idi. Amma onu bu yaxınlarda Özbəkistanda iştirak elədiyim Tacik toyu onu üstələdi. Toy deyirəm sənə, toy. Mən həyatı boyu elə toy görmədim. Orada qəşəm bir də rəqs eləmişdin ha, öyrətmişdilər də sənə. Yox, orada baxdım. Gördüm nətər oynayırlar. Özbək rəqsi. Bir də özbək rəqsi edə bilərsən. Mahnı gəlsin oradan. Bir də özbək rəqsi. Elə bir qazım olur. Maşallah, əla oynuyorsan ha. Qalıb ay, fuck up. Mən otarkən sevirəm, nə yalan deyim. Ay, Allah, kebab yeməyim geldi. Kebab yeməyim geldi. Kebab yiyəsim geldi. Kebab yeməyim geldi. Haa, qəşəng. Kebab yeməyim geldi. Dalınca mənim toyum bir-biridir. Yanaqlar gecinidir. Super Fresh'in bir qat-qat xəmirinin 128 qatdan ibarət olduğunu bilirdin, Leyla. 128 qatı olur onun. İstifadəsi çox asandır. Qat-qat xəmirlə hazırlanan xəmir yeməkləri və şirniyyatlar çox ləzzətlidir. Ev yeməyi dadındadır. Super Fresh'in mantılarından isə o heç yerdə tapa bilməzsiniz. Analarımızın evdə bişirdiyi ləzzətdədir. Və ürəyiniz mantı istədiyidə Super Fresh'in təqdim etdiyi mantılar ləzzətli köməkçiniz olacaq. Super Fresh'in mantı, börək, milfoy, yəni qat-qat xəmiri kimi praktik və ləzzətli məhsullardan ailənizə və qonaqlarınıza qürur duyulacaq süfrələr hazırlaya bilərsiniz. Ev yeməyi dadında Super Fresh ləzzəti. Təşəkkürlər baş sponsorumuz olan Super Fresh-ə. Təşəkkürlər Oba Market-ə. Oba Market-də gün ərzində istifadə edəcəyiniz 900-dən çox məhsullar var və bütün məhsullar məşhur brend markaları məhsullardır. Sadəcə olaraq, Oba Market istehsalçı ilə istehlakçı arasında heç bir vasitələr olmadan, heç bir brend addan istifadə etmədən məhsulları əlavə xərclərsiz öz qiymətinə istehlakçılar üçün satışa hazırlayır. Təşəkkürlər Oba Market-ə. Oba Market-in əsas iş prinsipi bundan ibarətdir ki, onlar hansısa marka adına yox, məhz keyfiyyətə üstünlüyü verirlər. Təşəkkürlər Oba Market. Təşəkkürlər Bergov-a. Bergov-un tavalarında yemək hazırlayarkən birdən yadınızdan çıxıb, ingredient içərisində qalıb yansa, o zaman heç narahat olmayın. Çünki o tavalar Ferno kirəm körtüylüdür və istənilən yanmış qatı rahatlıqla özündən ayırıb təmizləyir. Hətta soyuq su ilə belə yusaz tavalarınız ilk gündə aldığınız kimi öz özəlliyini qoruyub saxlayacaq. Təşəkkürlər Bergov-a. Beta çayları yorğunluğu, stresi çıxarmaq üçün ən gözəl vasitədir. Bir fincan beta çayı və bütün stres və yorğunluqdan uzaq olmuş olursunuz. Təşəkkürlər beta çaylarına. Beta çayları yeni qablaşdırma da artıq satışdadır. Azərbaycanın ən böyük meyvəl brend şəbəkəsi Madeira 75 satış nöqtəsi ilə alıcıların xidmətindədir. Ölkəmizin istənilən bölgəsində büdcənizə və zövqünüzə uyğun meyvəlləri əldə edə bilərsiniz. Müasir, funksional yataq, qonaq, yumuşaq, uşaq və mətbəx meybilləri zövqünüzə oxşayacaq. Madeira sizə pulsuz çatdırma və quraşdırma xidməti də təqdim edir. İstənilən brend mağazamızda aldığınız meybil 24 saat ərzində evinizdə olacaq və ən əsası 12 ay faizsiz kreditdən faydalana bilərsiniz. Madeira sizə uyğundur. Ətraflı məlumat üçün ulduz 96-96. Mərcan toyuqları necədir, Leyla? Əladır, amma onlara bir əziyyət verən olmamışdır. Bəli. O toyuqları heç kəsəndə elə incitməmişdilər. Çünki o toyuqları hər biri tək-tək özdə əllə kəsilir.
halallığına söz ola bilməz. Mərcan toyuqları doğma ad alışdığınız ləzzətdir. Yüksək yeni qaydalar əsasında bəslənir, təbii yemlərlə qıdalanır. Dadına, faydasına söz ola bilməz. Sizin mərcan sizin üçün yenilənərək indi fərqli qablaşdırmada bütün marketlərdə mərcan halal kəsim. Buyur, Aysin. Kömək elə, amma mən bir məsləhət verim ki, o yeməyin yanında mütləq 2 qap, bəli. Mütləqdir ki, qəşəng bir çörək olsun, xırt-xırt çörək olsun. Nur çörək tam təbiidir. Nur çörək apar adlanan İtalyan texnologiyası ilə hazırlanır. Yoğrulma üçün nəzərdə tutulmuş unun 70% öncədən 3 saat ərzində acıdılır ki, bu da öz sayəsində təbii vitamin və turşuların yaranmasına səbəb olur. Acıtma texnologiyası sayəsində mayadan 3 dəfə az istifadə olunur. Çörəyin daha dadlı və uzun müddət qalması üçün ona 4 saat 20 dəqiqə əmək sərf edilir. Nur çörək istifadə etdiyi də tez həzm olunur, mədədə köp və ağırlıq yaratmır. Zavodun müasir standartlara cavab verən laboratoriyası hazır məhsulun və xam malın keyfiyyətinə nəzarət edir. Təşəkkürlər Nur Çörək, təşəkkürlər Fayda Tikiş Kampaniyası. Cəlil bəy başda olmaqla bütün Fayda Tikiş Kampaniyasına təşəkkür edirəm. Mənim üçün hazırladığınız hər zaman, bax belə, özəl jiletlər üçün və özəl uniformalar üçün təşəkkürlər. Aman mələkəm, nə təridi? Aman mələkəm, qavur balıqları. Aman mələkəm, qavur balıqları. Akşama getirəcək. Mən gedim görüm bir rəqibləriniz. Vaxtınıza çox az qalıb, artıq servisə başlasaq, yaxşı olar. Aman mələkəm, qavur balıqları. Aman mələkəm, qavur balıqları. Akşama getirəcəm, qabadayıları. Sən götürəsən. Əla, öz aramızda hərdən yox, elə hər gün canlı ifadə olur sizdə. Bəli. İndi Elgünü başa düşürüm. İfaçıdır və çox sevilən ifaçıdır. Ay gör, sən də ifaçısan. Sənə nə olub? Doğrudan mən o sualı çoxdan bilmirəm. Sən ifaçısan, ha, bana bakırsan. Sənə nə olub ki? Allah verib səs. İstifadə edirəm. Birazdan sizin vaxtınızı gəlir, çünki onların vaxtı da çox az qalır. Sən pişirəcəksən, pişeyim, yaxşı, gecəm. Ay Leyla. Bir könlündən arzulamısan mı, öz redaktorunun toyunu çəkəsən? Ona oğlan tapmaq lazımdır birinci. Hə. Leyla mənə həyat Leyla deyir ki, mən hələlik öz redaktorumdan çəkirəm, toyunu hələ biləmirəm də. Toyundan çəkərəm. Bir də bəlkə öz aranızda bir evliliklər olsun, verişar daxili. Yaş fərqləri var axı. Bəli. Mən deyirəm ki, yaşın nə fərqi var ki? Keçən il 3 Xəzər ailəsinin 3 üzvünü evləndirdik. 3 nəfər. Biri sən, biri Nazilə. biri Nazilə, biri şey, Sevinç, bizim rejissor Sevinç. Sevinci şəxsən özüm evləndirmiş. Hə. Gözləyirik buradan Elçindən, ikindən Aysel'dən. 3 2 1 Stop! Əla, əla qızlar. Doğrudan əla. Əsas mənim qızımı aparcımı alqışlamaq lazımdır. Görürsüz? Bravo, bravo, bravo. Bəli. Təşəkkür edirsiniz ki, mən bu məhzələsi bunların saldım. İkisi də eynidir də. Hansının rəqibə, hansının mənsufə deyəcəm, amma... Mənim üçün əsas Famil müəllimdir. Mən Famil müəllimin rüşvətini vermişəm. Dedim, bu dəfə də məni uduzdursa, xeyr, bu... Onda buna aparaq, mənsufə verək. Yox, yox, o mənsufündür. Dəqiq. Bax da. Famil müəllim, bu il siz zəhərlənmədiniz, həyat gözəldir, daha doğrusu ötən il siz zəhərlənmədiniz, həyat gözəldir inşallah 2019-da. Ana yeməyi pişirmişəm sizə, ana yeməyi. Bu? Bu da heç olmasa 2 dənə iləyəriz. Bir dənə bu bizə neyi yiyəcək? Nə gözəl görsən, ilahi ya Rəbbim. Uuu, kartışka yanıb, toyuq yanıb. Bundan artıq gözləmirdim ki, olsa Leyladan. Deyir, o vaxt deyir, atalar deyir ki, həmişə birinci deyir, xanımlara qulluq eləyin. Yo, elə yemə, sən Allah, deyən sən də gözəl bir xanım. Thank you.
Famil Hüseynov minlərlə dad və qoxu yaddaşına malik olan unikal şef aşbazlardan biridir. Çox şirin, acı, ədviyyatlı və duzlu yeməyi sevmir. Kənar qoxuların ona mane olmaması üçün parfümdən az istifadə edir. Toyu qızartması kartofla. Görək, dadı necədir? Pis görsənmir. İstəyirəm, göstərim ki, siz də görəsiniz. Gördüyünüz kimi tam pişməyib. Kartof yaxşı pişib. Toyuq, amma gördüyünüz kimi çiydi. Sən start verir, ev gün nə axtarsan, qardaş? Nə axtarsan? Ev aparmağa bir şey. Hələ ki, onu pişirmək lazımdır, amma nə var, hər şey var, maşallah. Maşallah, maşallah, həmişə dolu olsun. Bəli, bəli, bəli. Həmişə dolu olsun, ruzu bərəkətli olsun. Burada elə bir ingredient var ki, mən bura elə bir ingredient seçib qoymuşam. O nədir? Çin yeməklərindən gedir. Bəli. Ingredient. Ingredient. Ooo! Çox çətin istifadə olunan bir şeydir. Amma hər şeydə istifadə eləmək olar. Siz bilirsiniz, biz hər cürə çıxış yolu tapırıq yan. Bəli, bəli. Üç, iki, bir. Biz! Aaa, çox gözəl. Mən sizə elə bir gözəl yemək hazırlayacaq. Ha, ha, ha. Xardal. Xardalla nə? Biz elə, gəlçin qatışları yanı da ha, ha, ha. Aha. Ana məsləhətinə qulaq asın. Baxır sizin götürəcəyiniz ingredientlərə. Sok-sok doğruyursan. Umuğamlar var, ey. Xardalı. Anam nəsiyyəti faydasız olma. Xardalı yaxırsan üstünə. Güç mü oxuyurdu da. Ver getsin, yesinlər. Söz, çörəyimiz var. Yesinlər, sən mənə zəni oxun sonra. Yox, anam muğamı gecəyə, ağlayıb eləyə bizə, bayramdır. Qəşən gedir o. Ləzzət eləyir. Bir də onun ardını getir. Qəşən ifa eləyir axı, adama ləzzət eləyir. Deyirəm ha. Hey, bahar çiçəyidir, arzu diləyin. Biriniz züyü tutun da, nə olab? Rama... Hey, bahar çiçəyidir, arzu diləyin. Kaş arzu diləyin, olaydım ana. Ürəyin qocalıb yavaş vuranda. Ey ürəyin qocalıb yavaş vuranda, döyünən ürəyin olaydım anam. Anam mənim, dələləm, canım mənim. Anam, görsən, adam anaya belə hörmət edir. Yoxsa oradan anan sağa söz deyil, sən buradan qartofu yandırırsan. Anan oradan sağa söz deyil, sən töyüğü yandırırsan. Mənim övsələm çox qartofda dayanmağa. İndir nə, nə pişirsin? Mən ora gəlim diyanımda. Bəlkə sən pişirirsən. Yox, o bişirsin. Nuşo, bizə nuşo olsun. Həla idi da orada. Bizdə fərqlilik olsun. Ayı, bəlkə bir dəfə deyişək. Biz məfirə gələndə o şey. Ezgün keçsin, ora sən keçirsən. Mənim saçım iyi gələcək, sonra axşam konsertdəyəm. Keçən dəfə Aygün buradaydı, mən oradaydım. Hə? Hə, hə. Qəşən lan göz qızartı onun yanında. Sonra kartofu ilə, pomidoru ilə. Bax da, bir dəqiqə, star. Bir dəqiqə, bir dəqiqə, xoş eləm. Vaxt getdi, vaxt gedir. Vaxt gedir. Gəl, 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 tez, tez, tez. Ezgün, tez, vaxt gedir. 50 saniyə. Nə götürə bilərsən? Əs, əs. Toyuq biləsin, toyuq buradadır. O eləməyəcək. Toyuq burada. Toyuq burada, Elgün. Mən də götürürəm onu. Yox, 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 sən götürməzsin. Elgün biləsə gəl, Elgün gəl. Başqa heç nə istəmirəm. Toyuq, aha, götürdün. Sonra, sonra, sonra. Pomidordan, kartofdan, soğandan, limondan, göğərtidən. Pomidor götür, sonra. Yox, yox, tək, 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 Yağ ağzıdır, yağ. Bilmirəm, yağ. Yağ deyil burada. Bu, bu, bu. Yağ. Sən nə götürsün? Ayın, biraz gəl. Tez olun. Başqa nə götürsün? Ayın, 30 bağanı ye. Kartof istəmi, kartof əl qurub. Kartof əl qurub. Biber, biber, biber götürmüşdü də. Ha, pomidor. Pomidor, pomidor qaldı. 18 saniyə. Öz göyərti. Biraz göyərti. Sana getdi. Hə. Yo, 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 ayrı, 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 pomidorsuz. Qoyuram, qoyuram. Radyoda sizi bir abur eləyək, qoyuram. Aha, aha, götür, götür, 5, 4, 3,
Üç, iki, bir. Sağlıcan, evə lazım. Top. Əla, əla, əla. Bu evdə tapşırmışlar. Özün getirmiş əzində. Yaxşı, problem yoxdur. Ona heç bir baxısı yoxdur. Görə indi Roman nə qədər vaxt verir? 17 dəqiqə 33 saniyə. Yaxşı. Start. Nə qədər? 17 dəqiqə 33 saniyə. Start. Sonra, nəyəsə, mən gedim gətirməyim duzu. Yox, yox, hələ yox. Hələ lazımdır ödül. Şeydir, Leyla'nın adına hanı kameralar? Leyla'nın adına mahnı oxundu, mən də istəyirəm, mənim adıma mahnı tapın, yerin dibindən də olsa tapın, oxuyun. Tapın, bəli, Aygün adına balaca tava yox. Bilmirəm, Aygünə oxuyun. Balaca tava. Bəli, olsun. Balaca tava. Balaca tava orada. Tapılsa. Pardon. Aygün adında mahnı yoxdur, yoxdur. A, balaca tava. Deyə buralarda götürürlər. Bunu götürsün. Altdakı yaxşı. Yoxsa canlı efirdən, radiodan bir kisi bir abrə edir. Bunu yandıraq da, hansı yanır? Aha, mən yandırıram. Narahat olmaz, sən əsas odur ki, bişir. Bunlar bir dənə birinci qabı olsun. Doğramaq lazımdır. Bödeyim, bödeyim, bödeyim. Tavanın yağını tök, tava qız dağ olsun. O nə kartoşu var ya? Tərsliyədə nə kartoşu? Çox düşdü gəldi bə, belə əyir-əyir bir şey. Amma qəşən çıxmışdı. Yaxşı baxdın adına. Vidindən bir də qoxusundan. Dadına baxmaq olmaz da belə işdə. Ancaq elə bil ki, mən gəlib dadına baxacaqam. Sən üzüm pişirsən, deyə olmaz. Keçib da mayonez anı. Başımın əsadı sürçmüş kimi. Keçib mayonez. Ya keçib, ya mayonez. Yox, ikisindən, ikisi də. Mayonez olmaz. Sən göstər, sən göstər. Gəl mayonez onu da verin. Mayonez, mayonez. Mayonez verin. Bax, radio mənim əlimdədir, ha. Əlindədir. Uşağım qədər. Gələcək, Əlcək benim de Əlcək. Əlcək, Əlcəklər burada. Ədə geri tükürərlərim. Bizi təhdil etmək olmaz. Tüklü tükürərlərim yoxdur. Qadağandır. Ha, nə demək olmaz? Bizi təhdil eləmək olmazdır, sən bana tamam təhdil etsin. Gözəlliyi, gözəlliyi sevirəm çünki mən ay günəm, sizin ay günəm. Mənə elə baxmam, mənə belə baxmam, elə belə baxmam, mənə belə baxmam. Aygün mahnısı var. O qədər mahnı var ki, məsələn, qızlar mahnısı. O, yox, qız adlarına olan mahnılar var, dəyişirsən də. Biz bunu toylarda da eləyirik. Eləmsə ona, eləsə Aygün. Məsələn, bəyək Leyla üçün oxuduq, heç Leyla bizi saymıq. Məsələn, Aygün yolları alır duman. Və başqasını. O, Leyla mahnısıdır. O, Leyla mahnısıdır. Yolları alır duman. Aygün xeyri yoxdur. Aygün adında mahnı yoxdur, əlcək. Danışıb gülməyirsən, Leylam, halımı bilməyirsən, Leyla, yanıma gəlməyirsən, Leyla, ürəyimi üzübsən, Leyla. Sən Leyla ilə yarışırsan, beyəm, sən Aygün ilə yarışırsan. Mənim başımı qatdı bayaqlar. Mən heç eləmədim ki. Çəkil üstümə, yax sıçrayacaq. Orada bir mahnı, Leyla, hansı mahnı istəyirsən, hansı mahnı? Leyla mahnısı, elə Aygün yarışırlar. Ay, Allah, niyə döymədin? Hər söhbəti çox məsəlidir, evə. Səyidə Azərbaycan, qızı dünya gözəlidir. Gəl gedək, gəl gedək biz otağa. Ey, batdım, üç dəqiq. İki mahnı səsləndi, mənim də adıma ikinci mahnını tapın, Roman hanı tapın, gəlsin, tapsın. Bəli, tapılmalıdır, mütləq. Aygün adlı bax, yoxdur. Bax, reks elədin, yemək hazırladın. Onlar o toyuğu sən acıqda qızardırlar, yoxsa? Onlar nə edirlər vəbşə? Onlar toyuq qızardırlar, xardalla, mayonezlə qarışdırırlar. Əslində, bastırma eləyib qızarda bilər, amma daha tavada yoxdur, sobada qızarmalıydı. Hə, eyni ilə mənki olacaq ya, onda o fərqli mayonez vurdu. Yəni, oxşadır. Eynən sənə bir şey deyin ki, bişir. Əsas məsələ o pişirmək deyil, o ləzzətidir, görək nə çıxacaq. Onun ləzzətini doymaqdır, dəli. İndi baxarıq, görək ləzzəti necə olacaq. Həm canım, ağa evdə yemək pişirir. Hə? Pişirir, yoxsa günlar pişirir. Gülnar elə bizim verilişdə müsahibə vermişdi ki, ilk aylarda ağa özü pişirəcək yemək yadında. Pişirəcək mi? Mən ağa kimi həyat yoldaşım olsaydım, mən mətbəxə girməzdim. Deyərdim, özüm pişir, mən yeyim. Əslində elə mən də. Aygün, bizim komandanın sənə bir sürprizi var. Nəhayət ki, anamın yeməyindən yoxdur komandası olaraq qəşən bir Aygün mahnısı tapmışıq. Tapdılar! Üzüklərdi Aygün, həyat sevərdi Aygün, dərdləri unutduran
Ceviz adına mahnı olduğunu bilirdin. Yok. Belə mahnı belə. Heç eşitməmişdin ki. Sən bu mahnı ne? Bu mahnı kim tapdı? Rafiq, sağ ol Rafiq. Sağ ol, Rafiq. Sağ ol, çox sağ ol Rafiq. Sən ki bizi Aygünün ağzından qutardın. Çox sağ ol. Siz Kənan tapdı. Ah, Kənan'a onda təşəkkür. Orada Rafiqə deyin ki, Aysel mahnısı da axtarsın. Da, uşaqlar kadın dayanışması. Biz bizim dostlarımızdan, sponsorlarımızdan danışmak istedim. Bizim baş sponsorumuz Super Fresh. Super Fresh'in ləziz tepsi böreğleri pendirli, kartoflu pendirli, ispanaqlı pendirli olmaqla hər ağız dadına uyğundur. İçi bol şeyli, zeytinyağlı, incə xəmirli, xırtıldayan bu ləzzətli böreğler qısa zamanda hər kəsin yardımcısı olacaq. Səhər yeməyində qalyanaltıda qonaqlarınızı təqdim etdiyidə çay süfrənizdə dadlı börəklər süfrənizi ləzzət məkanına çevirəcək. Ev yeməyi dadında Super Fresh yeməkləri. Təşəkkürlər Super Fresh'ə. Oba Market'də gün ərzində istifadə edəcəyiniz 900-dən çox məhsullar var. Və bütün məhsullar məşhur brend markaların məhsullardır. Sadəcə olaraq Oba Market heç bir brend addan istifadə etmir və bütün məhsulları öz brend adı altında satışa bıraxır. Bu zaman qiymətlər avtomatik olaraq aşağı düşür. Təşəkkürlər hər zaman markaya yox məhz keyfiyyəti üstünlüyü verən Oba Market'ə. Bergofa təşəkkürlər. Bergofun mətbəx avadanlıqlarından istifadə edərək mətbəxdə istədiyimiz yeməyi istədiyimiz ləzzətdə hazırlaya bilirik. Hətta evdar xanımlar belə istədiyi yeməkləri peşəkarlar kimi hazırlaya bilərlər. Təşəkkürlər Bergofa. Təşəkkürlər Beta çayları. Beta çayları xüsusi ləzzətdə, xüsusi dadlıdır. Beta çaylarının rənginə, xoruz quyruğu rəngi görəndə artıq adamın əsəbləri sakitləşir. Bütün stresdən uzaq olursan, təşəkkürlər yeni qablaşdırmada olan Beta çaylarına və Mebel brend şəbəkəsi Medeira 75 satış nöqtəsi ilə alıcıların xidmətindədir. Ölkəmizin istənilən bölgəsində büdcənizə və zövqünüzə uyğun mebelləri oradan əldə edə bilərsiniz. Dostlar, müasir, funksional yataq, qonaq, yumşaq, uşaq və mətbəx mebelləri zövqünüzə oxşayacaq. Kim istəməz ki, konfortlu bir evdə əyləşsin? Kim? Medeira sizə pulsuz çatdırma və quraşdırma xidməti də təqdim edir. Düşünün ki, bəzi yerlərdən mebel alırsan, hətta quraşdırma pulunu da səndən alırlar, amma Medeira belə bir şey yoxdur. Madeira tam sizə uyğundur. Ulduz 9696 onların telefon nömrəsidir. Allah mübarək eləsin. Bəli. Və Aygün təşəkkür eləyir bizim mərcan toyuqlarımıza. Çünki onlar da mərcan toyuğundan istifadə edirlər. Mərcan toyuqları Azərbaycanda hava ilə soyudulan və toyuq əti standartlarının tələb etdiyi temperatur rejimini istehsalatdan başlayaraq marketlərin rəflərinə qədər saxlayaraq sizə çatdırılan yeganə toyuq əti brendidir. Biz şəxsən Elgündən buna şahidik. Çünki şəxsən biz mərcan toyuqlarının reklamını oxuyan iki uşaqlarıq. Daim kompüterlə izlənilən temperatur, bu çox vacibdir dostlar. Rütubət və təmiz hava şəraitində yüksək səviyyəli baytarlıq, sanitariya qaydalarına əməl etməklə sağlam su və təbii yemlər ilə bəslənir. Bu da çox vacibdir. Buna görə də biz istehlakçılarımızı daima yüksək keyfiyyətli və dadlı toyuq əti ilə təmin edirik. Mərcan. Halal kəsim və ən əsası da odur ki, mərcan toyuqları tək-tək əllə kəsilir. Halallığına da söz ola bilməz. Təşəkkürlər mərcan toyuqları və təşəkkürlər Nur çörək. Heç bir ev çörəksiz olmasın. Nur çörək qədim italyan texnologiyası olan apar üsulu ilə hazırlanır. Yoğrulma üçün nəzərdə tutulmuş onun 70%-i öncədən acıtma texnologiyası sayəsində acıdılır ki, bu da öz sayəsində təbii vitamin və turşuların yaranmasına səbəb olur. Acıtma texnologiyası sayəsində mayadan 3 dəfə az istifadə olunur. Bu da çörəyin daha dadlı və faydalı olmasını qoruyub saxlayır. Çörəyin daha dadlı və faydalı olması üçün ona 4 saat 20 dəqiqə əmək sərf edilir. Nur çörək istifadə etdiyi də tez həzm olunur, mədədə köp və ağırlıq yaratmır. Zavodun müasir standartlara cavab verən laboratoriyası xam mal və hazır məhsulun keyfiyyətinə nəzarət edir. Təşəkkürlər Nur çörək və təşəkkürlər Fayda tikiş kampaniyası. Mənim üçün hazırladığınız bax bu özəl uniformalar üçün bütün restoran otel biznesində fəaliyyət göstərən hər kəs üçün özəl geyimlər məhz faydadan gəlir. Cəlil bəy başda olmaqla bütün komandanıza təşəkkürlər. Özəl dizaynlara görə isə Gülə xanıma. Biz də burada iki nəfər gələnlər bir komanda olaraq qəşəng rəqs eləyiblər həmişə. Bir də bəlkə qəşəng bir uzun dərə rəqs eləyək. Gəlsin. İkimiz. Rafiq, ver gəlsin. Yox, mənim alam var. Mənim alam hansıdır? 200. Thank you.
Aa Kerem ne şüphe edeyim sana. 30 saniye vaxtımız kaldı. Aa, biz o tarafa gedən kimi siz şey edirsiniz. 30 saniye vaxtımız kaldı. Düzvəlisən onları, tez ol. Bəh, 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 özdən smileyəklə bir yerdir ya. Bənə. Cücüm, cücüm, pişən pomidorlar da qoyur. Hə, hə, hə. Nəyinə, nəyinə? Əlinlə, ədə taxta qaşıqla vaxt et. Biraz tez, 10 saniye qalıb. 10, 9, 8, 7, 6, 5, 4, qol kimədə qoyur da? 3, 2, 1, 4. Stop. Neçə oldu, neçə bu? Soda çəkmək qoyur. Stop, stop, yaxşı, qoy olsun, qoy olsun, əyib yoxdur. Ürək geniş oğlandı. Onun ürəyi böyüdür. Deməli, bunlardan hansını? Sərək batırıb yerə. Güləni, yoxsa qəmgin olanı göndərim Yusufə? Burada... Qızlarınızı güləni. Qaşı tüklü, əsəbi bir kişidir bu. Aha, bu mülayim bir xanımdır. Qaşı yeni... Nədir buna? Alınıb. Nədir? Videoblender neyirlər? Mikroblading. Hə, mikroblading eləyiblər qaşlarını. Sən onları haradan bilsən? Bilmirəm, onu görürsən. Hə. İndi, deməli, gəl onu görək. Saat təzdən başlayır, şəkçinə. Müsifə göndərək. Sağda bax. Yox, yox, hələ. Bunu göndərək müsifə. Sən elə biləsən. Bizim o dəyərli müsif, harada da o müəllim? Sən biləsən, o bayaq sənin başın qarşıda neynədir? Sən onu anca çəkilişdə görəcəksən, saçlarımı yolacaqsan. Yox, yox, ağanın xəbəri var. Qızdan xəbəri yox idi, ağanın xəbəri var. Hə, onu deyirsən. Ondan xəbərim var. Ondan xəbərim var. Hə, bunu göndərək müsifə. Onda sabah sənə çəkəcəm. Onu müsifə göndərək, onu da bizim xanımlara. Buyur. Xanımlara sən özünə var. Əzəlim uzun çəkdi, xeyirdirmi? Sevgilim eşcan anı diridirmi? Bütün sevənlər eşk havasında. Sən isə əzab verirsən, eyib deyilmi? Alışsam hislərinlə, danırsam gözlərinlə. Hə, pomidor da pişib, hə? Leylan, dadına baxaq. Yox, toyuğun dadına baxaq. Leyla deməli, o qədər yeməkdir, bir dəfə çöpü tapdı. Biber də bir dəqiqə, həfsələniz olsun. Həfsələniz olsun. Yaxşı pişmək lazım. Ağrım yolda. Fani Hüseynov minlərlə dad və qoxu yaddaşına malik olan unikal şef aşbazlardan biridir. Çox şirin, acı, ədviyyatlı və duzlu yeməyi sevmir. Kənar qoxuların ona mane olmaması üçün parfümdən az istifadə edir. Demək olar ki, yeməyimizin ikisi də toyuq qızarması. Görək bu toyuğu necə qızardılar. Görünüş doğrudan da gördüyünüz kimi yaxşıdır. Şirəsi də üstündə. Vay, vay, vay. Gördüyünüz kimi bu da çiğdir. Bugün deyəsən, mənim bəxtimə ancaq çiğ toyuqlar təmiz qızarmış çıxmır. Neyiz, bu qədər. Xoş gördük, Famin mənim. Xoşum və görək. Bugün demək olar ki, ikisi də eyni yemək idi. Hə, demək olar ki, ikisi də toyuq zarbası. Hansı ləzzətli idi, Famil bəy? Elə ləzzətlə bişirmişlər ki, ikisi də, iki komanda. Deyim sizə ki, mən çox çətinliklə heç birini seçə bilmədim. Necə seçə bilmədiniz? Qalib kimdir? Qalib? 5. Bir dəqiqə mən çox xaric. Gezmişəm artıq. Yox, gezdi öyrə indi. Gezdi öyrə indi. Həla, və o zaman Famil bəyəm, qalib kimdir? 5, 4, 3, 2, 1. Təəssüflər, təəssüflər. Qalib yoxdur. İkisi də qalib seçilmədi, düzünə deyim sizə. Haa, seçilmədi. Niyə? İkisi yaxşıydı. İkisi də səbəbi odur ki, toyuqlar çiğ idi, qanlı idi. Aydındır. Olmaz hələ toyuq. Yenə də təşəkkürlər, Famil bəy. Toyuq doğrudan da pişməsi çox gərəkən ət məhsuludur. Hər ikinizə simvolik olaraq hədiyələrimizi veririk. Təşəkkürlər iştirakınıza görə. Buyurun. Evə xəbər edin, hiç çörək aldım. Toyuq. Buyurun. Mütləq toyuqdan da istifadə edin və toyuqla da ləzzətli yeməklərinizi hazırlayın. Oyunumuzun qaydasına görə məğlublar oyunu turşu ilə tərk edir. Madəm ki, bugün iki komandanın ikisi də məğlub olub.
O zaman hərənizə, hər komandaya bir turşu hədiyə edirəm. Hansını istəyirsiniz? Buyurun. Pomidor. Hansını rəv istəyir, götürün. Buyurun, hansını istəyirsiniz? Get özü götürün. Bindirər, odlandırar. Bəli, yandırar, odlandırar. Hər də elə yeməklər olur ki, doğrudan adam yandırır, odlandırır. Doğrudan yandırır. Fikirləşirsən, niyə görə bunu belə bişirdilər? Amma hərdən də elə olur ki, hə çalışırsan ki, o ləzzəti tutasan, o dadı tutasan, tuta bilmirsən. Çünki ona görə ki, ana sevgisi yoxdur orada. Bugünkü yeməklərimizdə ana sevgisi olmadı. Təəssüflər olsun. Ona görə həmişə yox idi. Anamın yeməyindən də yoxdur. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmisiniz. Oradakı maraqlı anları qaçırmısınız. O zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.